Seriallara və bir də ki, video oyunlarına çox bağlanırlar və fanatiklik səviyyəsində bəzən o seriallar var. Və elə bu fanatiklik isə istər-istəməz insanı həm mənfi tərəfə yönəldir, həm də müsbət tərəfə. Mənfi tərəfi odur ki, orqanizm sıradan çıxır. Virtual oyunlardan danışırıqsa, mütəmadi olaraq bununla məşğul olmaq gözdə bir problem yaradır, əsəb gərginliyi yaradır və dediyiniz depressiyanın, sən demə dostlar, depressiya aparan yol birinci virtual oyunlardan gedirmiş. Əgər virtual oyunlar oynamağa başlayırsansa, artıq bu sənin depressiyada yaşayırsan. Signal olmalıdır ki, depressiyaya doğru gedirsən. Gedirsən. Düzdür, sənin sadaladığın məsələlər də var onun mənfi tərəflərində ki, bu əsəb stres gərginlik yaradır. Çünki bəzi adamlar düşünür ki, tam əksinə mən əsəbdən, stresdən uzaq oluram, amma tam əksinədir, yəni bu belə deyil. Və hətta mən düşünürəm ki, burada əsas problem odur ki, boşuna zaman itirmiş olursunuz. Yəni o zamanınızı yaxşı dəyərləndirib, yaxşı faydalı bir işlə məşğul olmaq əvəzinə siz mənasız bir işlə, yəni virtual oyunla məşğul olsanız, bunun heç bir faydası yoxdur deyə düşünürəm. Sizə baxın, faydalanın. Boş vaxtımızı əyləncəli keçirmək üçün ən yaxşı vasitələrdən biri də video oyunlardır. Bu oyunlar Amerika Birləşmiş Ştatları, Yaponiya və Avropada 1971-ci ilin ortalarında ticarət, əyləncə məqsədi ilə yaradılıb. Kompüter oyun bazarı 11 milyon dollarlıq büdcə ilə əyləncə sektorunun ən gəlirli sahəsi sayılan kino sənayesinə rəqibdir. Yaş məhdudiyyəti olmadığına görə, onlar son dövrlərdə kiçikdən böyüyədək çox adamın sevimli məşğuliyyətinə çevrilib. Texnologiyanın inkişafı nəticəsində daha da təkmilləşən oyunlar insanlarda bir növ asılılıq yaradır. Yeni gələn oyunlara gənclərin daha çox marağı artıb. Mən keçən illərə baxarsam, yəni bu illər daha çox. Əsas üstünlüyü verirlər maşın yarışlarına, futbola və daha çox həyəcan olan oyunlara, yəni. Video oyunlar ölkəmizdə son illərdə daha da populyarlaşır. Xüsusilə də ev şəraitində oynana bilməsi onlara duyulan marağın əsas səbəbidir. Bu əyləncə vasitələrinin bir sıra müsbət və mənfi cəhətləri var. Uşaqların sosial aləmdən təcrid olunma riski və aqresiv davranışların artması mənfi cəhətlərdən sayılır. Rahatlıq verməsi və əhvalımızın yüksəlməsi isə onların müsbət tərəfidir. Hətta onlardan bəzisi uşaqlarda yaradıcılıq qabiliyyətinin inkişafına belə təkan verir.